Düşmən torpağıma axında ağladı, ana fəryadından göylər ağladı, qərənfil dözməyib Qarabağladı. Ağlama ey vətən, atın ağlayır, ağ qarı qırmızı qana boyadı, zavana qıyanın qəlbi qayadı, vətənin torpağı olub sayğı, bu fəryada yerdə göydə ağladı. Analar saçını yoldu a dünya, körpələr atasız qaldı a dünya. Bu qanlar gözümə doldu a dünya, düşmüşəm qırmızı sərə tufana, göz dağ çəkdilər Azərbaycana. Dəyməyin küçələr yaralı yatır, dəyməyin gecələr yaralı yatır, şəhidlərin sinəsi paralı yatır. Axdı qan çayları döndü mülvana, göz dağ çəkdilər Azərbaycana. Uşağa, qadına güllə atdılar, xalqın fəryadına güllə atdılar, ey vətən adına güllə atdılar. Mən nə deyib belə vicdana, göz dağ çəkdilər Azərbaycana.